Şimdi arkadaşlar birazdan biz ne edeceğiz? Sualların izahına başlayacağız. Yəqin ki yoxlayıb eləyibsiz. Suallarınızı verin, görək nə iş görə bilirik. Ekranı paylaşıram. Dırıdırıdım, dırım, dırıdıdım. Rıbıdırıdım, dırım, dırıdıdım. Hə, arkadaşlar, birinci. Bu nədir? File not found. Müəllim, Bəli, oxuduğumuz mahnının adı nə idi? qoydum. Bu son gecələrə. Alışamadım sənsizliyə. Hə, hə, Belə bir bildim. mahnı Ritmi idi. tanış istədin Hə, sanki. görsən də görsən. Dayanamadım bu son gedişinə. 7-ci sual Alışamadım səhvdir, elə onunla sənsizliyə. başlayaq. Bəli, 7-ci sualda səhvlik var, yaxşı. yəni 2 7-yə variant var. qədər quşlayan varsa Var. buyursun. Müəllim, Səhv Üç, bilməm. edin. üç Bir, müəllim. 1-3, bir, 1. Üç. Yaxşı. müəllim. Hə, yaxşı, yaxşı. 1. Arkadaşlar, ataların gözəl bir sözü var. Gəlin bir-bir baxaq. Deməli 2, 4, 7, bax, xətt çəkdim buradan. 11, 14, 18, 23, 27, 32, 38 belə gedir. Gəlin baxaq gör burada nə var. Ədədlər arasında bir münasibət. Burada 2 artdı, burada 3 artdı, burada 4 artdı. Düzdürmü? Sonra baxıram ki, burada 3 artıb, burada 4 artıb, burada 5 artıb. Sonra baxıram, burada 4 artıb, burada 5 artıb, burada 6 artıb. Həmin məntiqlə indi nə olmalıdır? Əvvəlcə 5 artmalıdır, sonra 6, sonra da 7 artmalıdır. Düzdür? 38-in üstdən 5 gəlinə neçə edir? 43. Doğru cavabımız C variantıdır. Aydındır? İndi neçəyə Bəli. baxdıq? Üç müəllim. 3. Bax arkadaşım, burada 2 yerə böldüm. 9 3-ün kvadratıdır. 16 4-ün kvadratıdır. 25 5'in kvadratıdır. 36 6'nın kvadratıdır. 49 7'nin kvadratıdır. İndi nə olmalıdır ay bala? Səkizin kvadratı. Hə, bildim müəllim. Müəllim, bir 648. dənə də ikiyə baxa bilərik. Daha nə qaldı ki? Yaxşı, bir dənə də 2-yə baxaq. Aysu, nə tərsən bala? Kişilərin nökər, nə tərsən? Ki, testləri atıbsan mənə. Nəsə gözümə dəymədi. Əskəri aparacaqlar yayda səni. At da at bala, nə gözləyirsən? Hə, arkadaşım. Burada nədir? 3, 5, 8, 13, 22. Baxın, 2-yə vurdum, 1 çıxdım, 5 aldım. 5-i 2-yə vurdum, 2 çıxdım, 8 aldım. 8-i 2-yə vurdum, 3 çıxdım, 13 aldım. 13-i 2-yə vurdum, 4 çıxdım, 22. 22-ni 2-yə vurub neçə çıxmalıyam? 5. Düzdür? 22-ni 2-yə 44, 44-dən 5 çıxan neçə qalır? 39. Nə olur? D variantı olur. Sonra neçəyə Hə, baxaq? bildim müəllim. 7. 7. Yo, indi Aysu səni düzəldəcəm deyən. İndi birazdan ki, adını uşaqları çıxardıb sən elə şeylər deyəcəm ki, düzələcəksən. Gəlib səni orada yolacam. 7. Hansı ədədi başqa bir ədədlə əvəz etsək, ədədlər müəyyən qanunauyğunluğa görə düzülmüş olur. Arkadaşlar, bu yəqin ki, əvvəlcə də sizə demişdim, indi də deyirəm. Bu sualda 3 dənə doğru cavab variantı almaq mümkündür. Və bunun düşdüyü ildə nə olmuşdu? Ulduzlu sual idi. Hər kəsə plus gəlmişdi. Niyə? Baxın, 12, 9, 6, 3. Burada heç bir problem yoxdur. 3 3 azalıb ədəd. Amma problem bilirsiniz hardadır? Baxın, 15, 14, 11, 9. Bax, burada 1 çıxıb. Burada 3 çıxıbsa da, burada 5 çıxsaydı, düzdürmü? Onda 9-un yerində nə olardı? Təbii ki 6 olar. Düzdür? 1 çıxdın 14, 3 çıxdın 11, 5 çıxdın 6. Yəni 9 səhv olasıydı. Bu 1. Yox, əgər biz elə götürməsək,
14'ü götürüb 13 ilə əvəz etsən, 15, 13, 11, 9. 2 azalan bir ardıcıllıq alınsaydı. Yəni onda da 14 problem olsaydı. Yaxud başqa cür. Buradan 1 çıxsam, buradan 2 çıxsam, buradan 3 çıxsam, 1 çıxsam 14, 2 çıxsam 12, 3 çıxsam 9. Onda da 11 problem olasıydı. Yəni bizim yanaşmağımız müxtəlif olduqca müxtəlif cavablar çıxır. Dim də imtahandan sonra baxıb, ayda biz nə sual salmışıq. Onun nəticəsində uşaqlara plus qoymuşdular. Hamı yazan da yazmayan da bir bal udmuşdu. Kaça bakıyoruz? 8. 8. Qanuna uyğun olaraq müəyyən edin və sual əvəzinə uyğun olan variantı seçin. Nə edirik? Baxın. 2, 5, 17, 71 sual 2159. Düzdürmü? Düzdür. Baxın burada nə var? Ədədi 2-yə vurdum, 1 gəldim. Sonra 3-ə vurdum, 2 gəldim. Sonra 4-ə vurdum, 3 gəldim. İndi ədədi 5-ə vurub 4 gəlməliyəm. Eyni məntiqlə bu dəfə də 6-ya vurub 5 gəlmək lazım. İndi baxaq, 71-i 5-ə 355, 4 gələndə neçə eləyəcəkdir? 359 edir. Onu da 6-ya vurub 5 gələndə hər halda 2159 eləyəcək. Arkadaşlar, çox biabırçı səhvləriniz var. Üzünüzə demək kimi olmasın. Bu artıq normal bir hal deyil. Özünüzə uyğun bir haldır. Neçəyə baxırıq? 13. 13. Baxaq. Arkadaşlar, baxın. 8, 12, 24, 60, 168. 8-dən 4 çıxdın, vurdun 3-ə. 12 eləyirmi? Eləyir. 12-dən çıxdın 4, vurdun 3-ə. 24 edir. 24-dən 4 çıxıb 3-ə vuranda 60. 60-dan 4 çıxıb 3-ə vuranda 168. 168-dən 4 çıxıb nə etməlisiniz? 3-ə vurmalısınız. O zaman neçə edəcək? 492 eləyəcəkdirmi? Bəli, mən 18. 18. Baxaq. Axır ki, bizim Vüsalə xanımımız da gəlir. Qoy gəlsin, çıxsın. Vüsalə xanım, Nazlı xanım, Duzlu xanım, hardasınız bayaqdan? Ha? Salam müəllim, axşamınız xeyir, necəsiz? Yaxşıyam, sağ olun. Siz necəsiniz? Yaxşı, sağ ol. Boş deyildim, ona görə gec qoşuldum. Wow, ha. İş qadını oldum belədir də, insan boş vaxt tapa bilmir. Halal olsun, yaxşı. Ay, bilmirəm. Bəli, Deyirəm deməyin, necə? deməyim elə göz dəyər, yaxşı demirəm. Arkadaşlar, 18-ə baxırıq. 1-i 2-yə vuranda neçə edir? 2. 2-ni də 2-yə vuranda 4. Özümüzdən 2-yə vurduq. 2 dəfə 4 8-dir, 2-yə vuranda 16. 4 dəfə 5 20-dir, 2-yə vuranda 40. 5 dəfə 6 30-dur, 2-yə vuranda 60. Anlaşıldı mı? Bax, eyni məntiqi burada tətbiq edir. 8-i vuracam 9-a, 72, 2-yə vuranda 144 edir. Yəni C variantı doğru cavabdır. Hə, sonra nə yapıyoruz? 21. 22. Sonra. 21, 22. Yaxşı, daha nə qaldı? Deyir, baxmaqdan savayı gözə nə qaldı? Aşağıdakı cədvəldə, heç cədvələ də oxşamır ha öz aramızda. 1-dən 8-ə dək nömrələnmiş xanalardan hər birinə 1, 2, 3, 4, 5, 6, 7, 8 rəqəmlərindən biri yazılmalıdır. Xananın altında verilmiş ədəd isə birinci xanadan həmin xanaya qədər xana daxil olmaqla yazılmalı olan rəqəmlərin cəmini göstərir. Məsələn, birinci və ikinci xanadakı rəqəmlərin cəmi 5-dir. Görün, bax 1 ilə 2, 2-nin altına 5 yazıb. Yəni 1 ilə 2-ni toplayanda 5 edir. İlk 4 xanadakı rəqəmlərin cəmi 16. Yəni 1, 2, 3, 4. 4-cü xananın altına 16 yazıb. Yəni bu 4 dənədən yazılan rəqəmləri toplayanda 16 edir. İndi məsələmiz nədir? 1-dən başlayıb 8-ə qədər ədədlər toplasaq 36 edir arkadaşlar.
Məsələ də burdadır ki, buradan 7-yə qədər cəm 28-dirsə də, 28-in üstünə neçə gələndə 36 edir? 8. Deməli, bu sual olan xanaya 8 yazılır. Amma bizdən onu soruşmur. Deyir, bir rəqəmi neçənci xanada yazılmalıdır. Gəlin baxaq. Arkadaşım, bildiyin kimi, bura 21 yazılıbdırsa da, burada 16, deməli, burada 5 olmalıdır. Çünki 16-ın üstündən 5 gələndə 21 edir. Əla. Birinci və ikinci xanadakılar toplayanda 5 eləməlidir. Onda ya 1 ilə 4 olmalıdır burada, ya da ki 2 ilə 3. Düzdürmü? Təbii ki. Və məsələ burada, bura 21 yazılıbdır. Burada 28 yazılsa da 6-cı və 7-ci xanadakılar toplayanda neçə alınmalıdır? 7 alınmalıdır. 7-ni də biz ya 3 ilə 4-dən almalıyıq, ya da 1 ilə 6-dan. Deyə bilərsən, müəllim, niyə bəs 2 ilə 5 götürməliyəm? Çünki 5-i uşa burada işlətmişik. Eyni rəqəmdən 2 dəfə istifadə oluna bilməz burada. Və nəticə itibarilə, əgər biz 1.4 versiyasını burada işlədəsi olsaq, burada nə 3.4, nə də 1.6 işlədə bilməyik. Çünki 3.4-də 4 çatışmayacaq, 1.6-da da 1. Ona görə burada 1 və 4 versiyasını işlətmək işə yaramır. 2 və 3 versiyasını işlətməliyik. 5 almaqdan ötürü. 2 ilə 3-ü burada işlətsək, 3 bizə artıq bura gəlib çıxası deyil. Yəni, burada 3 ola bilməz. Onda 3-4 versiyasını çıxdıq. Nə qaldı? 1 ilə 6. İndi 1 ilə 6-dan biri 6-cı yerdədir, biri 7-ci. Orasını uje təyin edə bilmirik. Çünki niyə aşağıda rəqəm yazılmır? Məsələn, burada 22 yazılsa, biləsiydik ki, bura 1-dir, bura 6-dır. Yaxud da burada 27 yazılsa, biləsiydik, bura 6 yazılıb, bura 1. Amma bura heç nə yazılmadığına görə, bu xanada 1 də ola bilər, 6 da. Yəni, 1-i burada yazmaq olar, burada. Bizdən nə soruşur? Bir rəqəmin neçənci xanada yazılmalıdır? Ya 6-da, ya da 7-də. Yəni, A variantı doğru cavab variantıdır. Bunu anladık mı? Bəli. Anladınız. 22-yə baxıram arkadaşlar. Baxın, çoxlu sayda böyük ədədlər gördünüzsə də və ağlınız bir şey kəsmədisə, rəqəmləri cəmləyin. Bəlkə onda xeyri olar. Məsələn, 98-li rəqəmlər cəmi 17-dir. 88-li rəqəmlər cəmi 16-dır. Burada 15, 14, 13, 12, 11. Düzdürmü? Bir azaldı. 38-də rəqəmlər cəmi 11-dir, 55-də 10-dur, 45-də 9, sonra 8, 7, 6, 5. Belə getdimi? Getdi. Sonra üçüncüdə 87, 95, 94, 93, 83. Burada necədir? Əvvəlcə neçə azsa 15, 14, 13, 12, 11, 19 gəlir rəqəmlər cəmləri. Dördüncü sırada 25 rəqəmlər cəmi 7-dir, 60 rəqəmlər cəmi 6-dır, 32 rəqəmlər cəmi 5-dir, 13-də 4-dür. Aydındır? Və beləliklə 3, 2, 1 gəlir, burada da uyğun gəlir. Amma 5-ci sətrə baxanda görsün, 46 rəqəmlər cəmi neçədir? 10. Sonra yenə 10 gəlib, sonra 8-ə düşüb. Halbuki burada 10 olmalı idi. Rəqəmlər cəmi 9 olmalı idi. 10, 9, 8, 7, 6, 5, 4 alınmalı idi. Deməli, harda problem var? 5-ci sətirdə. Doğru cavab nədir? B variantı. Anladıq? Hər halda. İndi neçəyə baxırıq? İndi məsələlər gəldi. Sizin ən, belə deyim, daha çox sevdiyiniz, amma ən çox üzüldüyünüz hissiyə gəlib çıxdıq, arkadaşlar. Burada yazın paint. Bilirəm ki, soruşacaqsınız, elə deyilmi? Bəli. 19. Diablo, sən işləyirsən bizdən yaxşı da. Neçə baxar arkadaşlar? 19? Bəli, bəli. Yəni. Oğuz da biraz internetə görə xırıltı var. Müjgan xanımın da səsi tutulub, o da bir tərəfdən xırıldayır. Xırıltının xırıltısını eşidirəm. Deyir, otaqda qara, ağ və boz rəngli Aysunun dostları var. Qara rəngdə olan Aysunun dostlarının sayının qalan Aysunun dostlarının sayına nisbəti 1/1-dir. Ağ dostlarının sayının qalan dostlarının sayına nisbəti 3/7-dir.
Boz dostlarının sayı 8-dir. Otaqda neçə qara rəngli Aysunun dostu var? Arkadaşım, görün nə edirəm. Bozların sayını bizə zaten veribdir. Elədir. İndi deyir ki, qara rəngdə olan pişiklərin sayının qalanlarının sayına nisbəti birin birədir. Yəni qaraların sayı bərabərdir. Ağların sayı üstə gələk 8. Niyə 8 yazdım? Çünki bozların sayıdır. Bozların sayında B yazmağımın mənası yoxdur. Çünki artıq bunu bilirik. Qaranın sayı ağla bozun bir yerdə sayına bərabər ki, nisbət birin birədir. Sonra deyir, ağ pişiklərin sayının qalan pişiklərin sayının nisbəti 3/7. Yəni ağı böləndə qara ilə bozun cəmini, yəni qara plus 8-ə nə alınır? 3/7 alınır. Əla. İndi bunu belə yazmaq olarmı? 7A bərabərdir 3 qara üstə gəlir 24. 3 dəfə 8 24. Ha? Bəli. Olar. Qaranın yerinə də A plus 8 yazsan 7 ağ bərabərdir. 3 ağ, 3A. Bu kəsr xəttinə oxşayır deyə bunun altına xətti silim. Sonra deyəcəz, bəs kəsri həll eləmirik. Onu da vuram 3 dəfə. Nədir? 8, 24. 24 də oradan 48 elədimi? Bəli. Bəli. Ay sağ ol. 4 İndi A bax. bərabərdir Onda 48. 4A 48 olduğuna görə A-nın qiyməti 12 edir. Ağ pişiklər 12-dir. Onda qara pişiklərdə A plus 8 olduğuna görə 20 olurmu? Olur. Bəli. İndi deyir ki, otaqda Aysunun neçə dənə qara rəngli dostu var? 20 dənə. Bunu yəqin ki, Aysu düz işlənmiş olar. Hə, Aysu? Yox. Bu məsələlərin bəziləri çətin görünür. Adam birinci baxanda qorxur. Amma Bəli. sonra tənlik quranda çıxır bəzilərinin cavabı. Təbii ki, arkadaşım, yenə də deyirəm. Dövlət İmtahan Mərkəzi magistraturaya saldığı sualların səviyyəsi 7-ci sinif səviyyəsində məntiqdir. Çox yüksək məntiq yoxdur burada. Sadəcə olaraq, onu da deyim, insanın IQ səviyyəsi də pik həddinə zaten 13-14 yaşında çatır. Onda da adam nə olur? 7-ci sinifdə oxumuş olur. Burası da reallıqdır. Yəni, qorxulu bir şey yoxdur. Əgər ibtidai sinif səviyyəsindən yuxarısınızsa da yaza bilərsiniz. İndi neçəyə baxırıq? 22 müəllim. 22? Bəli. Yaxşı. Deyir, yeşikdə qırmızı və çəhrayı toplar var. Topların bəzisi zolaqlı, bəzisi sayadır. İndi bir dənə söz deyim. Bizdə belə bir iş görürük. Qırmızı toplar, bir də çəhrayı toplar var. Düzdür? Bu rəngə görə təsnifat. Belə böldük. Buradan da qəşəng xəttimizi çəkdik ki, göyçək görünsün. Fatma kimi. Buradan da belə xəttlər çəkdik. Burada da nə var? Deyir, zolaqlı toplar, bir də saya toplar. Gördünüz, belə bir cədvəl qurduq. Qırmızı, çəhrayı, zolaqlı, saya. Ortada kəsişmədə burada nə var? Məsələn, qırmızı zolaqlı, qırmızı saya, çəhrayı zolaqlı, çəhrayı saya. Bu şəkildə də birləşdirə bilirsiniz. Deyir, qırmızı toplar, çəhrayı toplardan 3 dəfə çoxdur. Yəni, çəhrayılar x-dırsa da qırmızılar 3x-dir. Qırmızılar çəhrayılardan 3 dəfə çoxdur. Zolaqlı qırmızı toplar saya qırmızı toplardan 2 dəfə çoxdur. Deməli, saya qırmızı toplar x-dir, zolaqlılar da 2x-dir. Zaten bunların cəmi də nə verir? 3x verir. İndi məsələmiz burasına uşaq təsadüfi seçsə, yeşdən saya qırmızı top götürmə ehtimalı neçə faizdir? Arkadaşlar, bunlar toplayanda qırmızı və çəhrayını cəmi neçə dənə topumuz var? 4x dənə, düzdür? Burada saya qırmızı top neçə dənədir? X dənədir. X-i 4x-a bölüb nədir? 100%-ə vurum. Çünki faizlə soruşur. Buradan da neçə alınır? 25% alınırmı? Təbii ki, alınır. Bu da bizim cavab. O vaxt Elnarə ilə dərman qrupunun bir mahnısı var idi, 25%. Yəni, hətta bu məsələyə aid də mahnı var imiş. 25%. Neçə baxırıq?
Uşaqlar oradasınız, sağsınız. 29. 29. 5, Neçə? 25, 25 bax. Bax. Aha. Deyir ev heyvanı saxlayan 1000 nəfər arasında sorğu keçirildi. Məlum ol ki, onlardan 630 nəfəri pişik saxlayır. Pişik saxlayan 1/3 həm də it saxlayır. Baxın. 1000 nəfər var. 630 nəfər pişik saxlayırsa da, o zaman yerdə qalan 370 nəfər pişik saxlamır. Elə? Deyir pişik saxlayan 1/3 həm də it saxlayır. Bu arada ev heyvanı iti saxlayan var, pişik saxlayan var, bir də hər ikisini saxlayan var. Ona görə də nədir? 370 nəfər sadəcə it saxlayır. Çünki pişik saxlayanlar 630-dur. Yerdə qalanlar nə olacaqdır? Pişik saxlamayacaq, ancaq it saxlayacaq. Bu 630-un da 1/3 qədər. Yəni 210 nəfər həm də it saxlayır. Bu it plus pişik saxlayanlardır, pişik saxlayanlardır. Soruda iştirak edən neçəsi it saxlayır? Təbii ki, 370-i sadəcə it saxlayır. 210-u da həm pişik, həm də it saxlayır. Cəmi neçə edir? 580 edirmi? Bəli. Bu da bizim cavabımız. Sonra nəyə baxır arkadaşlar? 29. 29. Baxaq. Bey, buradadır. Mən o bir tərəf gördüm. Deyir arkadaşlar, sentyabr ayının 3-cü cümə günü ayın 15-nə təsadüf edirsə, həmin ilin iyul ayının 2-ci çərşənbə günü ayın neçəsinə təsadüf edər? Gəlin balaca bir iş görək. Arkadaşlar, bildiyiniz kimi iyul ayı 31 gündən ibarətdir. Avqust ayı da həmçinin 31 gündən ibarətdir. Ona görə də iyul ayının müvafiq gündən avqust ayının müvafiq gününə qədər təqvimdə 3 gün sürüşmə olur. Deyəcəz bu 3 hardan çıxdı? Həftədə neçə gün var arkadaşlar? 7 gün. 31-i 7-yə böləsi olsan, 4 dənə həftə alınacaq, 3 gündə əlində qalacaq. Düzdürmü? Ona görə iyulda, məsələn, bazar günü, məsələn, iyul ayının 1-i bazar günüdürsə, avqustun 1-i 3 gün ondan sonra olacaq. Yəni, çərşənbə günü olacaq. Avqust 31 günlük aydır və avqustun müvafiq günündən sentyabrın müvafiq gününə qədər sentyabr 30 günlük aydır. Amma sentyabrın 30 günü lazım deyil. Çünki avqustdan sentyabra keçirsə 31 gündən sonra həmin gün gələcək. Yenə 3 gün sürüşmə var. Beləliklə, iyul ayının x-cı günündən sentyabrın x-cı gününə qədər 3-6 gün sürüşmə olur. Bunu yadda saxladıqsa da, o zaman 15 sentyabr əgər hansı günə? Cümə gününə təsadüf edirsə də cümə. 15 iyul nə olacaqdır? Bundan 6 gün əvvələ təsadüf edəcək. 6 çıxdın, oldu şənbə günü. Qəşəng. Amma bizə iyul yazmışam iyul əvəzinə. Hə. Amma bizə nə lazımdır? Bizə lazımdır iyul ayının 2-ci çərşənbə günü, şənbə günü yox. O zaman balaca bir təqvim qururam. Buraya yazıram şənbə. Buraya yazdıram. Şənbədən qabaq cümə gəlir. Ondan qabaq cümə axşamı, ondan qabaq çərşənbə. Çərşənbə şənbədən neçə gün əvvəldir? 3 gün əvvəl. Deməli, ayın 15-i nağdı bilirik ki, şənbədir. Onda çərşənbə ayın 12-sinə düşürmü? Düşür. Bundan qabaqki çərşənbə nə vaxta düşür? 7 gün ondan qabağa. Yəni ayın 5-nə. Ondan qabaqki da bundan 7 gün əvvəldir. 5-dən də 7 çıxan -2 gedib iyun ayına çıxırıq. Lazım deyil. Onda belə çıxır ki, iyul ayının 1-ci çərşənbə günü ayın 5-nə düşür, 2-ci çərşənbə günü də 12-sinə. Bizə də nə deyir? İyul ayının 2-ci çərşənbə günü ayın neçəsinə təsadüf edir? 12-sinə. E variantı doğru cavab variantıdır. Sonra 30. 30. Bu dünən
Bunu işləməyibsən o zaman. Ya da işləyibsən, evini yıxıbsan. Səhv işləyibsən. Bilmirəm. Bir şeydir. İşləyibsənsə Bölmə atıbsan. falan, bölmə falan elədim, amma heç düzəməli bir şey çıxmadı. Ay arkadaşım. Gör 7-yə nə falan deyir. bölüb. Tip bayışısı, bacısı yox ha, bayışısı. Hər 15 gündən bir, yəni 15-ci gün növbətçi olur. İlk növbətçi olduğu gün cümə axşamı gününə təsadüf edir. Elə bir tibb bacısı yox, mürdəşirdir. Cümə axşamı nə idi? Nəsə, cümə axşamı gününə təsadüf etdiyinə görə 8-ci dəfə növbətçi. Bax, bu birinci növbətçiliyidir. Birinci növbətçiliyindən neçə dəfə sonra 8-ci növbətçilik gəlir? 7-də. Ay sağ ol. İndi məsələn, deməli neçə gün keçməlidir aradan? 15 vuraq 7 gün keçməlidir, düzdür? İndi Gültac, arkadaşlar hamınıza aiddir. Həftədə neçə gün var? 7 7 gün. gün. Hı, bəli. 15-i 7-yə vurandan sonra 7-yə bölürəm ki, həftənin günlərini. Təqvimdə neçə gün sürüşməni tapaq. Onda nə Bəli. edir? 15 alınır, qalğımız da 0 düşür. Bu nə deməkdir? Sürüşmə olmayacaq. Bu da o deməkdir Hə, ki, ilk növbətçi olduğu gün cümə axşamıdırsa da 8-ci növbətçiliyi də cümə axşamına düşəcək. Yəni D variantı. bu qalıq alınmadı. Hı, bildim. Sonra 32. 32. Təxminənin sevimli ədədi. Arkadaşlar, Der Tural, Bilal və Vüsal kinoya gedirdilər. Yolda Tural 5 paket fındıq ləpəsi aldı. Bax, Turaldı, Biloşdu, bir də Vüsaldı. Bu 5 paket ləpə alıb. Bilal da 2 paket alıb, Vüsal heç nə almayıb. Seans vaxtı onlar hər biri bərabər miqdarda olmaqla bütün ləpələri yedilər. İndi bura bax, arkadaşlar. Bunların ümumi aldıqları paketlərin sayı 7-dir. 7 isə 3 nəfərdə adamdılar. Turaldı, Bilaldı, Vüsal. 7 3-ə bölünmür. Ona görə də məsləhət görürəm ki, belə bir texnika işlədin. Hər paketdə 3 dənə fındıq olsun. Onda Turalda paketdə 5 dəfə 3 15 fındıq olacaq. Bilalda 2 dəfə 3 6 fındıq olur. Vüsalda da fındıq olur. Ümumi fındıqların sayı neçəyə bərabər olacaq? 21. Der, bərabər miqdarda olmaqla bütün ləpələri yedilər. 21-i 3 nəfər arasında bölsəm, 7 fındıq Turala, 7 dənəsi Bilala, 7-si də Vüsala düşəcək. Qəşəng. İndi bunlar yedilər. Bəs yerdə qalan 15-dən 7-sini yedi, 8 dənə bunda artıq qaldı. Bilal 6 fındıqdan 7-sini yeyib. Yəni -1. Bu nə deməkdir? Bir fındığı da borc alıb yeyibdir. Özünün fındığı qutarıb. Vüsalda da 0 dənə fındıq vardı, amma 7-sini yeyib. Bunda da -7 alınıb. Bu nə deməkdir? 7 fındığı borc alıb. Təbii ki, kimdən alacaqlar borcu? Turaldan. Tural bir fındığı Bilala, 7 fındığı da Vüsala ötürdü. Burada da deyir ki, Vüsal yediyi ləpələrin miqdarını hesablayıb Turala 1 manat 40 qəpik pul verdi. Yəni 7 dənə fındığa görə 140 qəpik pul verir. Deyir Bilal Turala neçə qəpik verməlidir? Bilal da 1 fındıq yeyib. Bu neçə qəpik verəcək? X. Arkadaşlar buradakı tənasübdən X-in qiyməti neçə olar? 20. 20 qəpik. Təbii ki. Sonra növbəti sualımız nədir? 34. Baxaq. Deyir Əli və Vəli bağa girdilər alma yığmağa. Qaydanda Əli zəmbilindəki almaların yarısını Vəlinin zəmbilinə yığdı. Vəli zəmbilinin ağırlığından şikayətlənib zəmbilində olan almaların yarısını Əlinin zəmbilinə boşaltdı.
Evə çatanda Əli zənbilindəki almaların yarısını Vəliyə verdi. Nəticədə Əlinin zənbilinə 10, Vəlininkində 22 alma oldu. Əli nə qədər alma yığmışdır? Gəlin bu prosesi görsəlləşdirək. Bura yazıram Əli, bura yazıram Vəli. Baxın, məsələni həll edəndə görsəlləşdirmək sizin işinizi xeyli asanlaşdırır. Bu başlanğıc vəziyyətdir. Bax, bu yuxarıdakı sətir ilk dəfə nə qədər alma yığdıqlarıdır. Amma nə olub? Evə qayıdarkən proses başlayıb. Vəli götür zənbilindəki almaların yarısını Əlinin zənbilinə, yox, Əli əvvəlcə zənbilindəki almaların yarısını Vəlinin zənbilinə yığır. Əli Vəliyə almaların yarısını ötürdü. Oxu görürsünüz, Vəliyə ötürdü. Deyir ki, Vəli zənbilinin ağırlığına şikayətlənib, zənbilində olan almaların yarısı Əlinin zənbilinə boşaltdı. Bu dəfə Vəlidən Əliyə getdi almalar. Sonra nə baş verir? Deyir, evə çatanda Əli zənbilindəki almaların yarısını Vəliyə verdi. Bu da yarısını buradan götürüb Vəliyə verirdi. Və nə deyir? Nəticədə Əlinin zənbilinə 10, Vəlidə 22 alma oldu. Arkadaşlar, neçə alma var imiş bunlarda? 32 alma. Əli nə qədər alma yığmışdı? İndi buna baxın. Bir şey deyim. Əli axırıncı dəfə öz zənbilindəki almaların yarısını Vəliyə verdi və özündə 10 alma qaldı. Almanın yarısı nəyə bərabərdir? O birisi yarısına. 10 alması qalıbsa da deməli 20 alma var imiş. 20-nin yarısını verəndə 10 qalır. Və o zaman Vəlidə nə qədər alma var imiş? Bundan qabaqki mərhələdə 12 dənə. Çünki cəmi 32 dənə alma olmalıdır. Aha. Bəs 12 qalmamışdan qabaq nə baş vermişdi? Vəli öz almalarının yarısını Əliyə vermişdir. Baxın, yarısını Əliyə veribsə, yarısı özündədir. Özündə 12-dirsə də deməli hamısı 24 imiş. Aha. Deməli, o zaman Əlidə neçə dənə alma var imiş? 8 dənə. Çünki cəmi 32 olmalıdır. İndi baxın. Əli başlanğıcda öz zənbilindəki almaların yarısını Vəliyə vermişdi və özündə 8-i qalmışdı. Yarısını veribsə, yarısı qalıbdır. Deməli, əvvəlcə 16 alması varmış, 8-ini verib ki, 8-i qalıb. O zaman Vəlidə neçə alma olmuş ol? 16 dənə. Çünki niyə? Cəmi 32 alma var. Bu da nə deməkdir? Əgər bunlar bu cür səylik eləməsəydilər, elə yığdığı almanı birbaşa götürüb evə aparsaydılar, hər biri evə bərabər sayda alma aparmış olasıdır. Amma belə hoqqa çıxartdıqlarına görə Əli 10 alma ilə, Vəli isə 22 alma ilə evdə mutlu olası oldular. Yəni belə cədvəllə eləmək nə qəşəngdir. Mən tənlik qururdum buna. Arkadaşım, bunu özünüz bilirsiniz ki, birinci dəfə deyil izah edirəm. Vaxtında sizə deyirəm, dediyim kimi edin. Ey arkadaşlar, ey. Hayf havaya demişəm o boyda sözü. Hə, arkadaşlar, indi neçəyə baxırıq? Uşaqlara 4. 4 Bəli. analogiya. Arkadaşlar, 4-də nədir? Baxın. Bax, birinci gördüyünüz üçbucağı 180 dərəcə, yox, 120 dərəcə fırladıq. Bax, bu başından tutursunuz, bura qədər fırladırsınız. 120 dərəcə. Nəticədə bu ayağa qalxmış oldu. Gəl belə eləyim, bax, belə vəziyyətdən gəlib bu vəziyyətə. Elədirmi? Sonra Bəli. qaraları ağardırıq, ağları qaraldırıq. Və üçüncü alınır. Həmin məntiqi bura tətbiq etsək, bunu bu ayağından tutub belə qaldırsaq, bu ağ trapesiya sağ tərəfə düşəcək. A variantı, B variantında bu belədir, bu iki variantda. E-yə heç baxmıram. Sonra nə etməliyik? Ağı qara eləməliyik, qaranı ağ. Ağ trapesiya of qara trapesiya, ağ rəng romb olub, ağ parallelogram olub qara parallelogram. A variantı nədir? Zaten doğru cavab variantıdır. Gördünüz? Sonra neçəyə baxırıq? Diqqətimizi nəyə cəmləşdiririk arkadaşlar? 7. 7. Baxaq.
7. Diğer qanuna uyğun olmayan müəyyən edin və sual əvəzinə uyğun variantı seçin. Ay arkadaşım, ay bala. Bax, bunun görürsənmi? Künclərini götürüb açıb. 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 Bu aldım. İndi biz nə etməliyik? Bax, buradan götürürük. Bu simmetrik balaca üçbucaqları simmetrik açıb. Bu üçbucağı simmetrik açsam yuxarı tərəf belə alınacaq. Bu üçbucağı simmetrik açsam aşağı tərəf təqribən belə alınacaq. Bu düzbucaqla simmetrik açsam sol tərəf belə alınacaq. Bunu simmetrik açsam sağ tərəf belə alınacaq. Eləmi? Elə. Və bu görüntü ancaq hansı variantda var? D variantında var. İndi tam görünmür. Qoy bir dənə buranı təmizləyim, D variantına gedim. Görürsünüzmü? Bayaq çəkdiyim fiqurdan demək olar ki, eynidir. Sonra 8-ə də baxaq da. ay balam. Bax bu gördüyünüz kvadratı ortadan belə böldük çəpinə. Və bu hissəni, bunu aşağı, bunu da yuxarıya qoyduq. Bax, yuxarı, bu aşağı. Sadəcə birazca fırlatmaqla. Görürsünüzmü? Bu üçbucaq. Burası. Burada aşağıdadır. Bu bir üçbucaq. Burası. Bu da nədir? Yuxarıdadır. İndi bunu götürüb belə eləyəsi olsaq, deməli, bu T hərfli hissə aşağıda olan yuxarı çıxmalıdır. Yuxarıdakı bu ayağı belə tərsinə T-da aşağıda olmalıdır. Hansı variantı verir? C variantını. Sonra 19. Ay mən 12-də niyə 2 variant çıxıb ki? Qeyd də orada. 12-də 2 variant çıxıb. Ola Nə bilsin bilim, ki, baxaq edin. Hə, ola bilsin birində sayla baxmışıq, birində də ağ-qara ilə. Gəl baxaq, ay Gültaz. Burada sayla görsəm 2, 4, 6, 8, 2, 4, 6, 8 dama var. Burada da 2, 4, 6, 8 isə də elə bir 8 plus 8 bölü 2 elədi 8. O zaman burada baxasılsam 2, 4, 6, 7'dir. 2, 4, 6, 7'dir. 7 ilə 7'ni topladım. 14 2'yə böldüm 7. 7 daması olan A variantı çıxmış olur. Çünki digərlərində 7 dama boyalı deyil. Fərqli saydadır. İndi məntiq tərəfinə baxaq. Yəni başqa birləşdirmə məntiqi kimi. Riyazi məntiqlə yox. Qara nöqtə ilə kvadratla ağ kvadrat bizə veribdir qara. Qaranın üzərinə ağ gəlib veribdir qara rəng. Sonra ağın üzərinə qara gəlibdir, verib ağ rəng. Ağ plus qara verib ağ rəng. Sonra qara ilə qara üst-üstə düşüb verib ağ rəng. Qaranın üzərinə qara gəlib nə rəng alıb? Ağ rəng alıb. Sonra ağın üzərinə ağ gəlibdir. Ağın üzərinə ağ gəlib qara rəng verib. Ağ plus ağ nə edibdir? Qara rəng eləmiş olur. Düzdür? Nəticə etibarilə bu məntiqdən istifadə edəsi olsaq, ona nə baş verəcək? Ağla ağ qara birinci xana qara olmalıdır. Yəni C variantla E variantı getdi. Qara ilə ağ. Qaranın üzərinə ağ gəndə qara edir. İkinci xanamız qara rəng olmalıdır. Zaten bunda A ilə B qalmış olur. D variantı getdi. Müəllim, elə səhvdir, qara ağ. Çünki baxın ikinci sırada ikinci ağdır. Bu da qaradır, amma ağ veribdir. Baxıram qadına. Bir dənə söz deyim. Bir-bir baxacaq Gültaç. Niyə? Çünki burada ilkin vəziyyətdə götürəcəyimiz nədir? Sayla idi. Düzdürmü? A variant götürmüşdük. Düzdür? İndi Bəli, baxın. ağ daha düzdür. İndi bax. Burada ağla qaralar, ağla qara burada verilən məntiqlə ağ uyğun gəlir. İkinci cərgəyə baxıram. Ağla qara nə rəng verməlidir? Ağla qara ağ verməlidir. Yəni A-da da, B-də də həmin xana ağdır. Qara ilə ağ,
qara verməlidir. A-da ağdır, B-də qaradır. Bu cür fərqləndirdi. Üçüncü xanaya baxıram. Qara ilə ağ. Qara ilə ağ nə rəng verməlidir? Qara ilə ağ qara verməlidir. Yəni bura qara rəng olmalıdır. Düzdür? Bəli, Halbuki burada da alınmır. Ona görə də A variantından düzgün variantımız heç yoxdur. bəli. İndi gördüm. Mən də, bəli, aymış. A-dır. Arkadaşlar 19. 17. 19 yaxşı. 17 deyən arkadaşımız da var. Burada 2 dənə cavab var idi Gültaç. Burada həqiqətən 2 dənə cavab var. Necə? C yaz. Deməli, birinci şəkildən ikinci şəklin alınması iki variantda mümkündür. Biri üfüqi güzgü simmetriyasından. Digər variantımız isə 90 dərəcə çevirməklə. İkisində də bu variant alınır. Üfüqi güzgü simmetriyasından bu variantı ala bilərik. 90 dərəcə çevirəndə də bu variant alınacaq. İndi bura baxın. Burada üfüqi güzgü simmetriyasından baxasılsam A kvadrat sol aşağıda, qara sağ yuxarıda olmalıdır. Yəni onda üfüqi ilə nə alınır? C variantı alınır. Yox, 90 dərəcə fırlatma ilə götürəsi olsaq, o zaman A kvadratda dairə sağ yuxarı, qara kvadratımızsa sol aşağıya düşür. Onda da D variantı al. Bu da fırlatma ilə. Simmetriya ilə C variantı, fırlatma ilə D variantı. İkisi də bərabər hüquqludur. Burada nə edə bilmərik? Bu qəbula düşüb. Bu da qəbula Bəli, düşüb. bəli. Səyidləri B sağ qəbula. Arkadaşım, elə olanda zaten ulduz gəlir. Sizin xeyrinizədir. Yəni mən iki variantdan birini də seçsək düz götürəcəklər. Siz ümumiyyətlə seçməsəz də, ulduzlu sual olanda seçməsəz də düz götürürlər. Ha, nə şey. Sonra ən pisi bilsiz nədir? Elə belə sualların pis tərəfi o ki, sən imtahan vaxtı bilmirsən, bu səhv sualdır. Bunun üstündə 20 dəqiqə fikirləşirsən, boş yerə vaxtın gedir. Səhv sualın imtahana salınması tələbənin evini yıxır. Çünki niyə? İki variant da eyni dərəcədə doğrudur. Sən nə biləsən hansını götürüblər? Sonra neçə bax. Kaş ki töhmət olunsalar səhv suala görə. Görən töhmət olunur deyim. Neyniyələr? Və pul alsaq da, yəni şikayət edib. Normalda Tərs- nə belə deyim. Dövlət İmtahan Mərkəzinin deməm, hökumətin əslinə qalsa əvvəlki qərarları çox qəşəng idi. Məsələn, o vaxt Dövlət İmtahan Mərkəzi publik hüquqi şəxs deyildi və həmin vaxt nə olurdu? İmtahanlar belə deyim də, genən keçirilirdi. İmtahanlar cəmi 3 manat ödənişi var idi. 3 manat verirdiniz, imtahandan keçirdiniz. 2017-ci ilə qədər belə oldu. 2017-ci ildə Dövlət İmtahan Mərkəzi artıq publik hüquqi şəxs elan olundu. İmtahanların qiyməti qalxdı. Çünki Məleykə xanım xaşlayır həmin pulları, xaşlayır. Nəsə, bu çox problemli bir şeydir. Problemli bir şeydir. Nə mənada problemlidir? Tələbənin, belə deyim də, imtahanın, məsələn, pulunu hardan çıxarmasını dövlət o tərəfdən fikirləşmir. Bu orasını fikirləşməlidir ki, mən buna tutaq ki, nə verim? Təqaüd verim. O təqaüd birinci adamın işini o qədər görmür. İkinci bir tərəfdən bu insan az təminatlı ailədir, normal təminatlı ailədir, orasını bilmirik. Deklarasiya yoxdur ki, bilinək ki, kim nə işlə məşğuldur.
və nəticə etibarilə bu vəziyyətdə hər şey qeyri-müəyyən olmuş olur. Nəsə İkinci buna bir bir tərəf. əmzam çəkilməlidir. Həm də ki, müəllim, onsuz da hamı təqaüd ala bilmir. Ha. Yəni təqaüdü belə pulla özdə alırlar gənc dövlətdə. O da ayrı bir şey. Yəni oxumaqla alınmır o da. Ona görə də belə bir şey olsa yaxşı olar ki, Dövlət İmtahan Mərkəzi neyniyək? Bu imtahanı ən azından birinci cəhdini kreditlə verir. Yəni ki, imtahana girəndə çünki tələbənin bəlkə heç cəbi, yəni deyimi, o boyda 50 manat çox böyük pul olmasa da az pul da deyil. Nəzərə alsaq ki, minimum əmək haqqının 8də biri deyil. Bu da hardasa da nədir? Bir 4 günün dolanışıq puludur. Yəni hətta ki, minimum istehlak paketi ilə də götürəsi olsan, daha böyük bir məbləğdir. Onda da belə baxanda bu adam pulu xərcləməklə bir neçə gün ac qalır. O nəticəsinə gələ bilər. Tənzimləmək lazımdır. Neçəyə baxırıq? 19 müəllim. 19 müəllim. Arkadaşlar, bugün Bakıda yanğın var idi. Kimin nə xəbəri var? Hardaydı, nədən idi, nədən çıxmışdı? Gecə də ümumiyyətlə xəbərimiz yoxdur. Yox, mən TikTokda gördüm, amma bilmədim nə üçün olubdu, nəyə görə olub, nə Təxminən tər yaxşı olub. özünə ələ verdin. Ay bala, sən dərs oxuyan vaxtında bütün gün TikTokda nə Ay gəlir? müəllim, yox, axşam Ay bala, baxırdım. axşam oldu, Dərsdən səhər sonra. oldu. Onun nə dəxli var ki? Onda Sən TikToka gördüm. girən vaxtında çox da belə möhtəşəm nəticələr göstərsən. Bunu Çox sağ ol neynədik? müəllim. Aşağını yuxarıya qatladıq. Bu alındı. İndi bunun da aşağısını götürüb yuxarıya qatlayacağıq çərçivənin. Onda nə alınacaq? C variantı alınacaq da. Sonra neçə baxırıq? Sualımız arkadaşlar, sualımız. Deyəsən uşaqların sualı yoxdur. Buradan sonra zehinləri açılıb, super yazıblar. 44 müəllim. 44 müəllim, baxaq. Aha. Qəşəng. Müəllim 8 abituriyent hazırlayır və çərşənbə günü 3 dəfə bu abituriyentlərdən ibarət ayrı-ayrı qruplara dərs keçir. Hər qrup 2 və ya 3 abituriyentdən ibarətdir. Deməli, 10 qrupu var, 14 qrupu var və 18:00 qrupu var. 10:00, 14:00, 18:00 qrupları var. Deyir ki, Q 2 nəfərlik qrupdadır. R və Y eyni qrupdadır. Bu nə deməkdir? R ilə Y eyni qrupdadırsa da Q onlarla eyni qrupda ola bilməz. Çünki niyə? Q 2 nəfərlik qrupdadır. R ilə Y ilə bir yerdə olsa 3 nəfərlik qrup olar. S və X müxtəlif qrupdadır. S ilə X da eyni qrupda deyil. T'nin dərsi ya 10:00-da, ya 18-dədir. X-in dərsi V-dən əvvəl olur, onu da nəzərə al. Əgər Z və Q-nun dərsi saat 10:00-da başlayırsa da, baxın, Z ilə Q-nun dərsi 10:00-da başlayır. Bu neçə nəfərlik qrupdur? 2 nəfərlik qrup. Bu bitdi. Və sizə deyir ki, burada bir məsələmiz var. X-in dərsi V-dən əvvəl olur. X-in dərsi 10-a düşmədi, necə 14-ə düşür və V-dən əvvəl olsa V-nin dərsi də 18-ə düşür. S və X müxtəlif qruplarda olduğuna görə S gəlib V ilə eyni qrupa düşür. 18:00. Onda R ilə Y X-in yanında olacaqdır. Niyə? Çünki ya qrup 3 nəfər olmalıdır, ya 2 nəfər, 4 nəfər qrup ola bilməz. Bir nəfər qaldı əlimizdə, o da T.
T də gəlib 18.00 qrupbasına olacaq. Bizə deyir 18.00-da abituriyentlərdən ibarət qrupun dərsi başlayır. Hansı abituriyentlərdən? Deməli, V var orada, S var, bir də T var. S-dir, T-dir və V-dir 18.00-da dərsə girəcəklər. Sonra arkadaşlar, növbəti sualımız. Var mı yok mu? 48. 47 mi? Bəli, 47. 47, 48 keçək. Altını işləyən adam niyə 47-ni işləməsin arkadaşım? Bura bax. Deyir yarışda ilk 3 yeri tutan idmançılardan neçənci yerləri tutduqlarını soruşduqda onlar aşağıdakı cavabları verdilər. Kərim, mən birinci yeri tutmamışam. Kərim deyir ki, birinci yeri tutmayın. Lətif deyir, mən birinci yeri tutmuşam. Lətif deyir ki, birinci yeri tutmuşam. Mahmud deyir, mən üçüncü yeri tutmamışam. Mahmud da deyir ki, mən üçüncü yeri tutmamışam. Düzdür. Sonra da məlum olur ki, onların cavablarından yalnız biri doğrudur. Yəni, 3 dənə cavab var, biri doğrudur, digər ikisi yanlış. İndi gəlin belə eləyək. Əvvəlcə klassik formada bunu izah edək, sonra da yığcamlaşdırılmış şəkildə. Baxın, arkadaşım, burada 2 dənə zid fikir var bir-birinə. Kərimlə Lətif. Biri deyir tutmuşam, digər deyir tutmamışam. Düzdür. Məsələ burasındadır ki, əgər Lətifin dediyi doğru olsa, Kərimin dediyi də doğru olacaq. Niyə? Çünki əgər Lətif birinci yer tutsa, Kərim birinci yer tuta bilməz. Onda nə olacaqdır? Bu da o deməkdir ki, ikisi eyni, 2 dənə doğru cavab olacaq. Düzdürmü? Hadi diqqət edin. Bir daha məntiqini deyirəm. Deyir ki, Lətif hərəsi bir yer tutub da, biri birinci, biri ikinci, biri üçüncü yer tutub. Kərim deyir, mən biri tutmamışam, Lətif deyir, mən biri tutmuşam. Lətif biri tutası olsa, Kərim biri tuta bilməz. Elədir? Elədir. Və ən əsas məsələ nədir? Onda Lətif deyəndə mən birinci yer tutmuşam, düzdürsə, onda Kərimin deməyi mən birinci yer tutmamışam, düzdür. 2 dənə düz çıxır, amma bizə deyir ki, yalnız biri doğrudur. Bu da o demək ki, Lətifin birinci yer tutması nədir? Səhvdir. Elədirmi? Əla. Səhvi tapdı. Bir dənə səhvimiz nağdı var. İndi digər tərəfinə baxacağıq. Burada Mahmud deyir ki, mən üçüncü yeri tutmamışam. Elədir? Bəli. Mahmud üçüncü yeri tutmaması doğru da olmuş ola bilər, yanlışdır. Onu necə müəyyənləşdirəcəyik? Baxın, Kərim deyir, birinci yer tutmamışam. Əgər Lətif birinci yer tutmuyubsa da, bunun dediyi səhvdirsə də, o zaman Kərimin deməyi ki, mən birinci yer tutmuşam, 2 versiyamız olur. Ya səhvdir, ya düz. Əgər birinci yeri tutmuyubsa da, o zaman bunun dediyi düz olmuş olacaqdır. Bunun dediyi düz olanda, onda Mahmudun deməyi ki, mən üçüncü yer tutmamışam, bu nə olacaqdır? Bu səhv olacaq. Çünki 2 səhv, bir dənə düz olmalıdır. Aha. Onda problem nə olur? Mahmud üçüncü yer tutmuş olur. Kərim deyəndə ki, mən birinci yer tutmamışam, düzdürsə də, bu ikinci yer tutmuş olur. Onda Lətifə birinci yer qalır. Bu da demişdi, birinci yer tutmuşam, amma o səhv oldu. Burada da düz çıxdı. Bu nədir? Ziddir. Belə şey ola bilməz. O zaman, deməli, sən Kərimin üçüncü yeri birinci yeri tutmamaq fikrini düz götürə bilməzsən. Bu nədir? Bu da səhvdir. Onda Kərim deyəndə ki, mən birinci yeri tutmamışam. Nə olmuş olur? Bu birinci yeri tutmuş olur. Mahmudun isə üçüncü yeri tutmamışam deməsi düz olur. Çünki 2 səhvimiz, bir düzümüz olmalıdır. Burada şərtdə deyir ki, yalnız biri doğrudur. Mahmud üçüncü yer tutmuşsa da, Mahmud neçənci yer tutmuş olur? İkinci yer tutur. Onda Lətifə neçənci yer düşür? Üçüncü yer düşmüş olur.
Beləliklə ziddiyyət aradan qalxır. Kərim deyəndə mən birinci yer tutmamışam, səhv deyir, birinci yer tutur. Lətif deyəndə mən birinci yer tutmuşam, səhv deyir, üçüncü yer tutur. Mahmud deyəndə ki, mən üçüncü yer tutmamışam, düz deyir, ikinci yer. Bax, məntiqi mühakiməsi bu. Amma indi mən nə edəcəm? Buradan çıxardıram. Bu qədər silməyim. Gəlin elə yaşıllarca silim. Çünki niyə? Sizə indi göstərəcəm. Vaxtilə izah elədiyim bir şeydir. Necə edirəm ki, sürətlə həll olunsun? Çox da fikirləşmədən. Baxın. 2 dəfə birinci yerin adını çəkiblər. 2 dəfə də deyil. Deyil. Kərimdə həm birinci yer, həm də deyil. İkisi də işlənib. Bunu həmişə tərs, nə götür? Tərs götürürsünüz. Birinci yer tutmamışam deyir, demək birinci yer tutun. Aha. Bu nə oldu? Bu fikir necə çıxdı? Səhv çıxdı. Avtomatik səhv çıxdı. Bu birinci yer tutsa, Lətif birinci yer tuta bilməz. Çünki birinci yer uje Kərimdədir. Deməli, bu fikir də səhvdir. Bu fikir səhvdirsə də Mahmudun üçüncü yeri tutmamışam deməsi düz olur. Onda 3-ü tutmayıbsa da, bir də Kərimdədirsə də bu 2-ni tutur, Lətif 3-ü tutmuş olur. Gördüyünüz kimi, bayaq 10 dəqiqəyə yaxın yürütdüyüm mühakimənin yerinə 10 dəqiqə çəkmədi. 5 dəqiqə müddətinə vaxt sərf elədiyim mühakimənin yerinə sxemlərdən istifadə eləməklə 1 dəqiqə çəkməmiş məsələni həll edə bilirəm. Ona görə də çox da birdən səhv çıxarına qorxmayın. Bu metodla gedəsi olsanız həmişə düz çıxacaq. Sadəcə diqqətli olun. Sonra neçəyə baxırıq? 47-yə baxdıq. 48 demişdi hansı arkadaşımız. Məsələni Mən həll demişdim. edərkən, bəli, Mən demişdim müəllim. baxırıq. 3 azarkeş A, B, C, D, E və F komandalarının iştirak etdiyi bir turnirdə komandaların hansı yerlər tutacaqları barədə aşağıda proqnozlar verir. Deməli 3 azarkeş A, B, C, D, E və F komandalarının iştirak etdiyi bir turnirdə komandaların hansı yerlər tutacaqları barədə aşağıdakı proqnozu verirlər. Proqnozu görürsünüz. Yəni burada yerlər yazıb 1-ci, 2-ci, 3-cü, 4-cü, 5-ci, 6-cı yer. Yəni birinci azarkeş düşünüb ki, birinci yeri C, ikincini E, üçüncünü F, dördüncünü D, beşincini B, altıncını A tutacaq. Məsələn bu. İkinci azarkeş düşünüb ki, birinci yeri B, ikincini C, üçüncünü A, dördüncünü D, beşincini E, altıncı, beşincini F, altıncını E tutacaq. Bu şəkildə proqnozlar verilir. Turnirin sonunda bəlli oldu ki, birinci azarkeşin verdiyi proqnozlardan ikisi, ikinci və üçüncü azarkeşin verdiyi proqnozlardan dördü doğrudur. Verilənlər isə neçə komandanın tutduğu yer dəqiqliklə müəyyən etmək olar. Arkadaşım, gəlin belə bir şey götürək. İkinci azarkeşin 4 dənə doğru proqnozu var. Üçüncü azarkeşin də 4 dənə doğru proqnozu var. Bunların cəmi 8 dənə doğru proqnozu var. Burada isə 6 dənə proqnoz yazılıb. Hər kəs 6 proqnoz. 1-dən 6-cı yerə qədər hansı komanda hansı yer tutubdur, onlar proqnozlaşdırır. Bu 8 doğru proqnozdan 6 dənə proqnoz çıxanda nə olur? 2 qalır. Bu 2 bilirsiniz nədir? Bu 2 odur ki, ikinci və üçüncü azarkeşin ən azı 2 proqnozu üst-üstə düşməlidir. Siz də bu cərgəyə baxanda görürsünüz ki, ikinci azarkeş də D4-cü yer tutacaq, üçüncü azarkeş də. Bu nədir? Bu doğru nədir? Üst-üstə düşən proqnozdur. Burada da ikinci azarkeş də, üçüncü azarkeş də deyib ki, E6-cı yer tutacaq. Bu da üst-üstə düşən proqnozdur. Yəni, bu iki proqnoz dəqiq bilinir ki, doğrudur. Digərlərində isə, məsələn, ikinci azarkeş deyibdir, B birinci yer tutacaqdır. Ta ki, bu doğrudursa da, üçüncü azarkeşin demək C birinci yer tutacaq, bu yanlış olmuş olur. Məsələn, ikinci azarkeşin demək ki, C ikinci yer tutacaq. Ta ki, bu doğrudursa da, onda üçüncü azarkeşin demək ki, B nədir? İkinci yer tutub, bu yanlış olacaq. O zaman üçüncü azarkeşin demək ki, F üçüncü yer tutacaqdır. A 5-ci yer tutacaq. Doğru olmalı ki, 4 dənə doğru bunda olsun. Dairədəkilər onsuz da doğrudur.
tik qoyduqlarım da doğru olsun. İkinci azarkeşdə də birinci, ikinci, dördüncü və altıncı proqnozlar doğru olur. Bu halda da baxırıq ki, F ilə A, yox, F birinci azarkeşin üçüncü proqnozu da F-dir və bu da üst-üstə düşür. Yəni bu bir versiya. Yağış yağar. Şok keçirdim. Yağış yağar çöldə arkadaşlar. İndi növbəti. Digər vəziyyət. Yəni. Yox, birinci azarkeşin B proqnozu səhvdirsə də, C proqnozu səhvdirsə də, onun yerinə üçüncü azarkeşin C və B haqqında dediyi proqnozlar doğrudursa da, onda F və A haqqında dediyi proqnozlar səhv olacaqdır və ikinci azarkeşin üçüncü yeri A, beşinci yeri F tutması proqnozu doğru olmalı ki, 4 bunda doğru olsun, 4 bunda. Onda da baxırıq ki, birinci azarkeşin birinci proqnozu, birinci yer C tutacaqdır, doğru çıxması. İkinci və üçüncü yeri E və F tutması demək səhvdir. Çünki ikinci yeri C, üçüncü yeri də ki, nədir? A tutmuş olur. Və beşinci yeri F tutduğuna görə bu səhv, altıncı yerdə E tutduğuna görə bu proqnozlar da səhv olmuş olur. Gördüyünüz kimi bu vəziyyətdə də nə oldu? Birinci azarkeşin 2 doğru, ikinci azarkeş və üçüncü azarkeşin 4 doğru proqnozu olur. Və bu dairəyə aldıqlarımdan başqa digər hərflərin, yəni hərflərlə göstərilən komandaların hansı yer tutması iki versiyanın ikisində də bir-birindən fərqləndir. Nəticə etibarilə digər proqnozlar, dairədəkindən kənar proqnozlar ola da bilər, olmaya da. Amma dairədəkilər bütün hallarda doğrudur. Bu da o deməkdir ki, verilənlərə əsasən iki komandanın tutduğu yer dəqiqliklə müəyyən etmək olar. Bir D komandası 4-cü yer, bir də E komandası 6-cı yer. Bu boyda getməsək belə, sadəcə bax bu gördüyünüz sxem nə etmişdi? Bunun doğru cavabını bizə vermişdi. 4 ilə 4 topladıq. 4 doğru bundadır, 4 doğru bunda. 6 dənə proqnoz var idi. Bu 4-lərin cəmindən 6-nı çıxanda 2 qalırdı. İkisi üst-üstə düşmüşdür. Nə edirsiniz edin? Bunlar bütün hallarda doğru olasıydı. İndi neçəyə baxacağıq? 51. 51. Bəli. 50. 51. 51. Oy, ay Müşkan xanım, siz nə arifsiz? Qışın ortasında marojdan yiyibsiz, yoxsa buzlu su içibsiz, yoxsa buz kristalı içibsiz? Heç nə eləməmişəm. Heç nə eləməyən belə kağıt nədir? Səs batıb, 100% boğaz yerində deyil, ya da ciyərə nə bilim nə olubdur? Sıradan çıxıb. Bir oldu mənim, heç mən də bilmədim. Birdən korona zad olar sizə, gedin analiz verin. İşə çıxırsınız mı? Necə? İşə çıxırsınız. Bəli. Bu vəziyyətdə adam işə çıxar. Bir özünüz oyana durun, cəmaatı fikirləşin də. Sonra gəlib xəstəliyiniz bizim evə çıxacaq, ay Mürcan. Sizin xəstəliyiniz məni etkiləyir, ona görə deyirəm. Özünüzə yaxşı baxın. Sabah da Hadi bat. bir təhər ediyə adladı. Xəstəlik zat yayılmasın. Yaxşı şey deyil. Evdə respiratorunuz var. Respirator, maska falan. Bəli. Ay sağ olun. Ondan istifadə edirsiniz. Yaxşı oldu. Spirt falan görün ne edirsiniz. Allah uzaq eləsin. Epidemiya zat edirsiniz. Görürsünüz da siz nə qədər düşünürəm. Bəli. Dolayısıyla 51'e baxırıq arkadaşlar. Deyir A, B, C, D, E modellərindən olan sarı, qırmızı, yaşıl, ağ və qara rəngli paltolar soldan sağa 1-dən 5-ə qədər nömrələnmiş asılqanlardan asılmışdır. Arkadaşlar yazıram. 1, 2, 3, 4, 5. B modelindən olan palto ağdır və E modelindən olan paltodan dərhal solda asılıb. Bu arada arkadaşım bir hamısını oxumayacağım.
Gəl ağılla deyim də birinci nəyə baxmaq lazımdır? Birinci konkretə baxın ümumiyyətlə. Baxın burada yazıb üçüncü yerdə sarı rəngli palto asılıb. Üçüncü yerə sağ yazıram, yəni burada sarıdır. Bir də şərtdə də deyir ki, 5-ci yerdə E modelindən olan palto asıbsa, 5-ci yerə də E-ni astım. Zaten bu şərtlər verilib. Dəqiqdirlər. Ona görə bunu tez yazın ki, məsələni həll etmək asanlaşsın. İndi nə deyir? Deyir, yaşıl və sarı rəngli paltonun arasında A modelindən olan palto asılıb. A modelindən olan palto C modelindən olan paltodan sağdadır. B modelindən olan palto ağdır və E modelindən olan paltodan dərhal solda. Baxın, B modelindən olan palto ağdır, E modelindən olan paltodan dərhal soldadır. E 5-ci yerdədirsə də B 4-dədir və ağ rəngdədir. Burada da demiş, bu şərtimiz getdi uje. Bu şərti, yox bu şərt deyildi, bu biz şərti idi işlətdiyimiz. Hə. Bu şərt gedib, bu şərt gedib, bu şərt gedib. A modelindən olan palto C modelindən olan paltodan sağda asıb, orasını hələ dəqiq bilməm, amma sonra nə deyir? Yaşıl və sarı rəngli paltonun arasında A modelindən olan palto asıb. Deməli, yaşıl 5-ci yerdə ola bilməz, çünki 4-cü yerdə A deyil, B modelidir. Onda yaşıl birinci yerdə olmalı ki, yaşılla sarının arasına, yəni ikinci yerdə A modelindən olan palto asılsın. Bu da getdi. A modelindən olan palto C modelindən olan paltodan sağda asıb. A C-dən sağdadırsa da bunun soluna C-ni yazdım. Əlimizdə hansı hərf qaldı? D. Deməli, üçüncü yerdə də D modelindən olan palto asılıb. Bizdə nə bilinmir? İkinci yerdə olan paltonun rəngi, beşinci yerdə olan paltonun rəngi. İki dənəsi bilinmir. Şərtdə nə deyir? Neçəsini təyin etmək olmaz. Birinci deyir, D modelindən olan paltonun rəngini. Bunu bilirik, bu sarıdır. İkinci asılqandan asılan paltonun rəngini. Bunu bilmirik. Bax, bir bu olmaz. Üçdə deyir, üçüncü asılqandan asılan paltonun modelini bilir ki, bu D-dir. Bu bilinir. Dörddə deyir, B modelindən olan paltonun asıldığı asılqanın nömrəsi. Bu da bilinir, bu da lazım deyil. Beşdə deyir, qırmızı rəngli paltonun modelini. Qırmızı ya ikincidir, ya da ki, beşinci. Ya A-dır, ya da E. Bunu dəqiq bilmirik. Altda deyir, E modelindən olan paltonun rəngini. E modelindən olan paltonun rəngini həqiqətən də bilmirik. 6 da dəqiq deyil. 2, 5 və 6. 3 dənə paltonun, belə deyim də, bu görünən əlamətlərini tapa bilmədik. İndi nəyə baxacağıq? Arkadaşlar, neçəyə baxaq, nəyə baxaq? Qaliba sualları qalmıyor uşaqların. Kublara göz atmışdınızmı? Bəli, müəllim. Evet. Mən 30-unu işlədim. Mən. Durum nətərdir? 3 dənə səhvim çıxdı. 2 dənə, 3 dənə. 3 dənə, heç nə. Və o birisi arkadaşlar, sizdə durum nə yerdədir? Mən işləmişəm hamısını. Amma yoxlamışam da, prosta səhvimin sayını dəqiq bilmirəm. 3-4 dənədir yəqin ki. Bəs nətər yoxlayıbsan ki, bilmirsən hansı səhvdir? Saymadım və Ha, səhvləri. say, Ağadanam, say yox. Yəni başa düşmədiyiniz, anlamadığınız varsa da soruşun, izah edeyim. O anlamda deyirəm. Mən bir də 16-ya baxaq. Baxaq. Bax əmin. Gördüyün kimi bu yuxarıdakı ağ romb qabağa gəlib. Bu nə deməkdir? Kubu üstümüzə 90 dərəcə yıxıblar. Onda ağ kvadrat nə olur? Aşağıya düşürmü? Düşür. Sonra baxırıq ki, bu dəfə də ağ dairə, yuxarıdakı ağ dairə qabağa gəlir. Ağ romb nə olacaqdır? Aşağı keçmiş olacaqdır. Aşağıdakı ağ kvadrat da arxaya keçmiş olacaq. Eyni məntiqi davam etdirsək, bunu özümüzə tərəf 90 dərəcə yıxanda qara romb qabaqda durmalıdır. Ağ kvadrat yuxarıda durmalıdır. Heç nə. Qara dairə də zaten sağdadır. E variantı doğru cavab variantı olaraq alınmalıdır.
17-yə də baxaq. 17 yoxsa ecə 7? 17. Baxaq. Bax. Deməli gördüyünüz kimi burada ağ dairə yenə qabaqda durub, qara kvadrat üstə çıxıb. Deməli fiquru bu istiqamətdə 90 dərəcə nədir? Yıxmışıq. Onda ağ romb hara düşüb? Sol tərəfə düşmüş olur. Fiqur bu istiqamətdə yıxılıb. Sonra baxırıq ki, boz rombumuz üstə çıxıb. Qara kvadratımız sol tərəfdə. Qara kvadrat sol tərəfə düşüb. Ağ romb soldaydı, o da alta düşübdür. Həmin məntiqlə bu da alta düşür. Yenə görəcəyimiz iş nədir? Bunu 90 dərəcə sadə əqrəbin əks istiqamətdə yıxmaq. Yıxanda qara dairə üstə düşəcəkdir. Ağ rombumuz sağ tərəfə düşəcək. Qara kvadrat üstə ağ rombumuz sağ tərəfə düşəndə B variantı doğru cavab variantı olaraq alınır. Aydındır? Bəli. Sonra 40-a da baxaq da müəllim. 40-a, Bəli. 26 səhv mənim. 26-ya qoy baxın. Açılışa uyğun gəlməyən deyir arkadaşım. Baxın. Bax, X-dan üçbucaqlara gedib sonradan plusa gəldik. Sadə əqrəbin hərəkət istiqamətinə. X-dan üçbucaqlara gəldim, gəldi plusa tərəf. Yəni A variantı uyğun gələndir. Bunu götürmürəm. Bax, X-dan başladığıma görə burada da X-dan başlayıram ki, eyni şey olduğunu görəsiniz. Görürsünüzmü? Qara üçbucaq, ağ üçbucaq, sonra ağ plusa gəlibdir. Burada olduğu kimi. Yəni B də uyğundur. Buna götürməm. Yenə X-dan başlayıram. Qara üçbucaq, ağ üçbucaq yenə də ağ plusa doğru gəlib. Ardıcıllıq buradakına eynidir. X-dan qara üçbucaq, ağ üçbucaq, sonra da plusa doğru gəlib. Sonra burada nə var? Kvadrat, romb, dairə. Baxıram, kvadrat, romb, dairə. Sadə əqrəbin hərəkət istiqamətindən bu da uyğun gəlir. İndi bura baxın. X-dan deməli, burada əgər qara üçbucaq, ağ üçbucaq getsəm, sadə əqrəbin əksinə getməliyəm. Halbuki bizdə qaydamız nə idi? Ancaq sadə əqrəb istiqamətə hərəkət elədi. Sadə əqrəbi istiqamətlə hərəkət edən X-dan üçbucaq ancaq qara üçbucağa tərəf gəlmək olur. Onun da arxa tərəfində nə varsa ora keçmiş olur. Yəni E variantında qayda pozulur. X-dan qara üçbucağa gələndən sonra ağ üçbucağa keçib plusa keçə bilmir. X-dan qara üçbucağa gələndən sonra arxa tərəfdə bu dairə olan üzə elə bil keçmiş olur. Yəni nəticə etibarilə E variantı açılışa uyğun gələn kub deyil. Bu kubu yığası olsaz E variantı heç vaxt alınmaz. Qırxa qədər var, yoxsa 40-a keçim? 38. 38. Mən 32 var ondan qabaq. Yenə kəlvəclər. Ay bala, bura. Bax, T hərfinin böyründən getdi romba, oradan da maili xətti dairəyə. Bax, T hərfi budur. Burada. T hərfin böyründən romba getdi maili xətti dairəyə. Maraqlı o ki, maili xətti dairəmiz elə bu oldu. T, romb, maili xətti dairə. Arkadaşım, elə A variantı doğru cavab variantdır. Neçəyə baxaq? 40-a. Yox, 38. Əvvəlcə 38. Hə. Deməli, maili xətt, burada xətti dairə, buradan da romb. Ardıcılığı görürüz. Maili xətt, xətti dairə, oradan romb. Yəni A variantında tutmur arkadaşım. Çünki niyə? Maili xəttdən gedəndə xətti dairədən qabaq romba getmiş olur. Romb xətti dairə gəlir. Halbuki əvvəlcə xətti dairə, sonra romb gəlməlidir. Yəni rombla bunun yeri dəyişik olsa düz olardı. A variantına heç baxmağa dəyməz. Bir dənə, yox, belə bir şey deyim. Burada bir şey var. Bundan 2 dənəymiş. Bəlkə bu birisi maili xəttdən söhbət gedib. Ona görə buna da baxıram.
Bildiniz niyə ki, əvvəlcə bununla buna baxdım, gördüm alınmır. Birdən buna keçəndə baxıram ki, bunun burasında da bundan var. Ona görə həmin maili xətti götürdüm. Bu bir tərəfdə. Aha. Yox, alınmır. Düzdür. Niyə? Çünki bax burada gördüyünüz kimi dairənin xətti bu rombla birləşir. Bu dairənin xətti bu rombu heç vecinə də almır. İndi A-dan rahatlıqla əlimizi üzə bilərik. B variantına baxıram. B variantında bu maili xəttlə bu birisi romb qarşı üzdə eyni vaxtda görünür. Bu maili xəttdən gələndə əvvəlcə romba sonra xətti dairəyə gəlibdir. Yəni B variantı uyğun olmalıdır. Çünki əvvəlcə xətti oradan maili dairəyə gəlməli idi. C variantına baxıram. C variantında maili xəttdən, bax bu xəttdən xətti dairəyə oradan romba getdi. Maili xəttdən xətti dairəyə oradan da romba getdi. Bu uyğun gəldi bu tərəf. İndi ikinciyə baxıram. Burada üfüqi xətti dairə, maili xətti dairə, bir dənə maili xətt bu şəkildə getməlidir. Üfüqi xətti dairə, maili xətti dairə, bir də maili xətt. Burada bu hissə tutur. Bu hissə tutur. Bir də bu maili xəttə baxım, o da burada belə duracaqdır və xətti kəsməyəcək bu. Yəni üfüqi xətti dairə, maili xətti dairə, bir dənə maili xətt. Üfüqi xətti dairə budur. Maili xətti dairə budur, maili xəttə bu. C variantı nədir? Açılış ola bilər. Çünki burada heç bir ziddiyyət yoxdur. Hər şey qaydasındadır. Ola bilər yox, mütləq doğru cavabdır. Qaldı 40-a. 40-a gəlincə. 40-da nə edəcəyik? Aha. Deməli, bu dairəli maili xətt ki var. Buradan o birisi maili xəttə, oradan da ki şaquli xəttə gəlir. Dairəli şaquli xəttə. Deməli, buradan deməli gəldik. Bu birisi maili xəttə, oradan da nəyə gəldi? Bu xətt buna tərəf baxır. Burası uyğun gəlir. Yəni, bu 3 dənə üzgü var. Bax, burada kvadrata aldığım bu. Bu 3 dənə üz burada gördüyümüz üzdədir. 90 dərəcə xəyalınızda çevirib baxa bilərsiniz. İkinci ilə tutuşturmağım lazımdır. İkinci ilə tutuşturanda bir dənə V hərfi formasına bir şey gəlməlidir. Yuxarıda da bundan olmalıdır. Amma burada görünür ki, alınmır. Burada alınmadı həmin şey bu hissədə. Ona görə də bura baxmağım yersiz olmuş olacaqdır. Heç baxmıramdır. Keçsəm ikinciyə. İkincidə yenə bu maili xətti dairədən gedir o birisi xəttə. Burada ümumiyyətlə istiqamət düz deyil. İstiqamət düz deyil. Bununla bu qarşı üzdür zaten. Bununla da bu qarşı üzdür. Bunun da ki, bax bu gördüyünüzün də bununla istiqaməti burada uyğun gəlmir. Ona baxmıram. Keçsəm üçüncüyə. Deməli, burada bax bu gördüyünüz fiqur var, bax bu dördüncü. Bunu gətirib buradan çəkirəm. Çünki bildiyiniz kimi bunlar bir-birindən digər tərəfdən qonşudurlar. Əla. Bunu da 90 dərəcə yıxıram ki, bura ilə birləşsin. Maili xətti dairə, maili xətt, oradan da şaquli xətti dairə. Ardıcıllıq tam olaraq tutur. Bu hissəsi tutur. İkinci hissəyə baxın. İkinci hissəyə. İkinci hissədə deməli bu fiquru buradan çəkirəm. Əla. Bu V hərfinə baxsınmı? Bax bu maili xəttdən getdi dairəyə, oradan da maili xətti dairəyə. Bu V hissədən getdi dairəyə, oradan da nəyə gəldi? Maili xətti dairəyə gəlmiş oldu. Və nəticə etibarilə nədir? Hər ikisi buna görə 3 doğrudur. 3 doğrudur. 3-ü seçirəm. 3 olan variantları saxlayıram. 3-dən 4 var, 3-dən 5. İndi bu ikisinə baxmamız lazımdır. Burada yerləşməyə baxası olsaz, bu maili xətti dairədən, maili xətti oradan da ki, bu şaquli xətti dairəyə gəlib. Burada gördüyünüz bu 3 dənə üz, burada gördüyünüz 3 dənə üzlə eynidir.
Bir də nəyimiz lazımdır bizim? Bu ikinci. Bu ikisi bu şəkildə V hərfi formasına birləşməlidir. Onda da bura baxırıq. Bax, bu gördüyünüz ki var. Bu maili xətt bununla burada V hərfi formasına birləşir. Ondan sonra burada bu xətti, şaquli xətti dairə, oradan da bu birisi maili xətti dairə gəlmiş olur. Bu gördüyünüz isə ikincidə gördüyünüzdən eynidir. Yəni 4 doğrudur. 3 ilə 4 doğrudur. D variantı. Bununla da cavabımız alınmış oldu. 40 birazca düşündürməli idi. Niyə? Çünki ən azından 2 dənə seçim burada var idi. Ondakı 2 dənə kuba əsasən 2 dənə cavab seçimi təbii ki, vaxtınızı ala bilərdi. Sonra neçəyə baxaq? Arkadaşlar orada mısınız? 43. 43. Yaxşı, 43-ə də baxaq. Hə, necə fırlandığına fikir vermək lazımdır arkadaşım. Yəni bunu təzdən zərətkiyə qoyun bu. Hə. 43-də 43-də bu fiqurdan bu birisi necə alına bilər? Bu istiqamətdə 90 dərəcə yıxmaqla. Bu xətt gələr, bax, bu böyrə düşər. Bu xəttimiz, nə biləcəkdim? Bu xəttimiz buradadır böyrdə. Bəs bundan bu necə alınır? Bu istiqamətdə fırlanmaqla. Bu istiqamətdə. Sadəcə bir şey yadda saxlayın ki, bunu 90 dərəcə yıxanda bu xətt alta düşəcək. Alt tərəfdə belə bir xəttimiz var. Bunu bu istiqamətdə fırladanda bu gördüyünüz nədir? Maili xəttimiz bu tərəfə düşmüş olur. Altdakı bu üfüqi xəttdə necə duracaq? Bu istiqamətdə durmuş olacaq. Sonra təzədən fiquru bu istiqamətdə 90 dərəcə yıxdıq. 90 dərəcə yıxanda təbii ki, bax, bu böyrdə olan bu xəttimiz yuxarı dırmaşdı. Yuxarıdakı oxumuz saqa düşdü. Bu gördüyümüz ox isə, dairə isə hara düşüb aşağıya düşmüş olur. Bu vəziyyətdə. Bu gördüyümüz isə keçid sol tərəfdə bu vəziyyətdə durur. Amma arxa üzdə nə var onu görə bilmirik. Bilinmir. Təzədən bu istiqamətdə fırladanda oxumuz qabağa gəlir. Bu birisi xəttimiz üstdə bu vəziyyətdə yerləşmiş olacaqdır 90 dərəcə fırlandığına görə. Və sırf bu ikisinə görə elə E variantı doğru cavab olaraq alınacaq. Oxumuz aşağı baxır, bu xəttimiz də bu istiqamətdə fırlanmış vəziyyətdədir. Aydındır? Sonra. Başqa. Müəllim, bir dənə 44-də də baxaq da. 44-də üzdəki fiqurların xətt olmamağı bizim işimizi rahatlaşdıra bilər. Çünki belə fiqurlarla işləmək daha əyləncəlidir. Baxın, bu fiqurdan bunu almaq istəyirsə də, bunu götürüb özümüzə tərəf 90 dərəcə yıxmalıyıq. Romb düşür aşağıya. Dairə gəlir qabağa, x böyürdədir, plus da burada. Sonra burada dairə var, burada heç birində dairə yoxdur, x yoxdur. Deməli, bu 2 qat nədir? Bu istiqamətdə fırlandı. 2 qat fırlandısa da romb yenə aşağıda qalıbdır. Plus ulduzla romb qarşı üzlərdir. Buradan çıxan nəticə budur. Sadəcə dairə ilə x nə olmuş olacaqdır? X-imiz bura düşmüş olacaq, dairəmiz də arxaya. Çünki 2 addım gedəndə dairə sola, sonra da arxaya keçmiş olur. Əla. Bundan sonra görəcəyimiz iş nədir? Özümüzə tərəf yıxmaq. Zaten özümüzə tərəf yıxmışıq deyə romb keçib arxa tərəfə. X-imiz elə qaldı burada. Sonra iki başlı oxumuz aşağıya keçmiş oldu. İki başlı oxumuz aşağıya keçmiş oldu. Və vəziyyətimiz bu oldu. İndi nə etməliyik? Həminki məntiqlə 2 addım belə fırlatmalıyam. 2 addım belə fırlatanda dairə yuxarıda qalır. Rombumuz gəlib bura düşmüş olur, ulduzun yerinə. X-imiz də gəlib bu dairənin yerinə düşmüş olur. Deməli, romb qabaqda, x böyür tərəfdə, dairə də üstdə E variantı almış olur.
Bitti mi arkadaşlar? Bəli. Yaxşı. O zaman yenə hər zaman kimi 10-15 dəqiqə fasiləmiz. Tez gedin üzünüzə su zat vurun, mən də gedim durum. Sonra dərsimizin davamı, informatika dərsinin davam edəcək təbii ki. Hə, heç nə. Hələlik deyim, təzədən link atacağım sizə.